Kitabda fars millətinə mənsub bir çox insanın türklərə qarşı düşmənçilik mövqedə olması, həmçinin türklərin sistemli şəkildə onlar tərəfindən təhqir edilməsinin səbəblərindən bəhs olunur. Nistan nəşriyyatı tərəfindən çap olunan kitab fars və türk millətlərinin klassik epik əsərləri, yəni Dədə Qorqud və Firdovsinin Şahnamə əsərlərinə istinadən qələmə alınıb. Əsərin müəllifi Abbas Məliki kitabı hansı səbəbdən yazdığını Facebook səhifəsində açıqlayıb. O qeyd edib ki, 1295-ci ilin yazında Manistani İran Dövlət qəzetində dərc etdiyi karikaturda türkləri böcəyə bənzədərək farsların nəcisindən qidalandıqlarını təsvir etmişdi. Bundan sonra universitetlərdə etirazlar başladı. Etiraz eyləmləri bütün Azərbaycan şəhərləri, hətta Tehran və Kərəci də bürüdü. Etirazlar zamanı təkcə Ərdəbildə təxminən 40 bankın binası yandırıldı. Azərbaycanın müxtəlif şəhərləri, o cümlədən Sulduz və Məşkin şəhərdə 35 gənc hökumətin snayperlərinin açdığı atəş nəticəsində öldürüldü. Müəllif həmin ilin yayında elmi araşdırmaya başlayaraq farsların türklərə nifrətin səbəbini öyrənməyə çalışıb. Nəticədə iki gövmün Dədə Qorqud və Şahnamə əsərlərində əksini tapan ədəbi epik mətnlərinə istinadən fars və türk qövmlərinin klassik epik əsərlərinin sosioloji tədqiqi kitabı ortalığa çıxıb. Kitabı Yunaz.tv saytından yükləmək mümkündür.